Viyana'nın Aşağı Avstriya sarayında Azərbaycan Xalq Cumhuriyyəti və Azərbaycan Silahlı Qüvvələrinin yaradılmasının 105 illik ümumili lider Heydər Əliyevin anadan olmasının 100 illiyi münasibətilə rəsmi qəbul təşkil olunub. Bildirilib ki, 1918-ci il mayın 28-də Müsəlman Şərqində ilk demokratik parlamentli respublik Azərbaycan Xalq Cumhuriyyətində bütün vətəndaşlara eyni hüquqların verilməsi siyasəti öz dövrünə görə inqilabı xarakter daşıyır. 1991-ci ildə müstəqilliyini bərpa edən Azərbaycan özünü Xalq Cumhuriyyətinin siyasi hüquqi varisi elan edir. Xalqın təkidi ilə Heydər Əliyevin hakimiyyətə qayıdışı Azərbaycan tarixində dönüş nöqtəsi olub. Bildirilib ki, müasir Azərbaycan tarixinin hər bir mərhələsi Prezident Heydər Əliyevin gələcək nəsillərinin inkişafına təsir göstərən irisi ilə sıx bağlıdır. Bugün Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan milli maraqlara söykənən siyasət həyata keçirir. Tədbirdə klassik musiqi proqramı təqdim edilib, Heydər Əliyev fondunun hazırladığı sərgi nümayiş olunub.